Son yoxdursa keçən dəfəki dərslərdən başlayaq yeni dərsə. E, deməli biz keçən dəfə nə keçdik? Keçən dəfə ondan əvvəlki dərslə yaratdığımız belə deyək, REST API-ı student controller-də onu keçirdiy Entity Framework-ün üzərinə. Yəni danışdıq Entity Framework-dən. Okay, dedik ki Entity Framework nədir? Object relational mappingdir. Hansı ki biz C# kodu yazmaqla verilənlər bazası ilə işləyirik. İndi bunlardan bir də entity frameworkdür, başqa şeylər də görə bilərsiz. Yəni məsələn, NHibernate var, sonra Dapper var. Bu mini ORM-dir, hansı ki, yəni SQL connection falan yaradırıq, o data reader-la zətnə demək olar işləmir idi də, birbaşa o connection-dan gələn result-ı mapsad eləmək üçündür. O hissəni özümüz də yaza bilərik. Yəni mini ORM-dir və s. yəni dediyim kimi tək entity framework deyil, ola bilər ki, başqa ə ORM-lərlə də qarşıza, qarşılaşa bilərsiz, amma dediyim kimi ən məşhuru Entity Framework-dur və Microsoftun özünündür. Yəni ASP.NET Core da Microsoftun framework-üdür. E Entity Framework-də. Okay, indi bu gün nəyə baxacağıq? Biraz Entity Framework-un fərqli konfiqurasiyalarına baxacağıq. İndi biz yadınıza gəlirsə, biz danışırdıq Students DB table-ından. Burada bizim 4 dənə e table-ımız var idi. TBL kurs bunun sütunlarına baxsaq, bir də ki-lərinə baxsaq. Sonra bizim var idi TBL gen deyir. Bu aşağı yuxarı heç birindən aslı değildi. Sonra bizim var idi student. Eee, bizim bir də var idi student kurs. Okay, amma gördüyümüz kimi bu ə, foreign key-nən həm kursa bağlıdır, həm studenta bağlıdır. İndi Entity Framework necə işləyir? Entity Framework də bir neçə hal ola bilər. Birinci o o, o haldadı ki, sizin hələ ki heç bir layihəniz yoxdur. Layihə sıfırdan yaradırsınız və verilənlər bazanız da yoxdur. Aydındır? Verilənlər bazası yoxdusa, siz bu şəkildəki modellər yaratmışıq. Biz Entity Framework-ə deyə bilərik ki, bu model əsasında verilənlər bazasını özün yarat. Bu bir yoldur. Buna hardasa ə e, kod first üsulu deyillər, deyə bilərik. Kod first üsulu nədir? Yəni kodumuzu yazırıq, bazanı həmin koddan yaradırıq. Amma biz elədiyimiz keçən dəfə nə idi? E, Lap indiki halda yox, köhnə .net frameworkdə falan belə bir yol da var idi ki, e, burada bir dənə add düyməsi var idi. Deyirdim, data model əlavə elə, gedirdim bazadan connection-u seçirdim, bazadan tablulları e, falan seçirdim. O bazada olan bütün tablolardan mənə bir model generate elirdi bu şəkildə. Və içində çoxlu lazımsız hissələr də olurdu, biraz kompleks idi. İndi Entity Framework Core-da bu necə işləyir? Birbaşa olaraq mən gəlib ə, bazadakı strukturuma uyğun gələn entity-ni yaratsam, DBContext-in içərinə əlavə eləsəm, görünürsüz keçən dəfə biz nə edirdik? Sadə class-ları əlavə edirdik. Burada DbSet kimi əlavə edirdik və Kodumuz başladı işləməyə. Aydındır, nə vaxt ki student DB kontekstlən mən nəyisə çağırmağa çalışdım, kodumuz işlədi. İndi dedik ki bu belə deyək, 2 dənə məşhur variant ola bilər. 1-ci bazamız var. Bazamız əsasında kodumuzu qururuq. Buna misal ola bilər ki, siz layihəti Entity Framework, project Entity Framework qoşanda artıq bazada hər şey hazırdır. Yəni və yaxud belə bir şey ola bilər ki, bazanı başqa adamlar şəyləyir, idarə eləyir. Məsələn, bazanın bir database administrator var. Orda indeks yaratmaq olsun, nəsə dəyişiklik olsun, koddan xəbərsiz baş verir. Belə deyək. Bu halda bu şəkildə edirsiniz. Bazada olan hissələri sadəcə gətirirsiniz bura entityləri. İkinci bir hal isə bəzən çox bəzən deməyə çox bağlı təns ki, yeni layihələr başlayanda biz gələcək code first üsulu ilə, yəni bazamız olmayacaq. Entitlərimizi yazacağıq, onların əsasında baza yaranacaq. Okay, B belə yadda saxlayın ki, iki üsul var. İndi e, birinci üsula baxmışdıq, baza ola ola modellərimizə əlavə eliyib istifadə etməyi. İndi bu gün həm də ikinci üsula baxacağıq. Orda nələr ola bilər başqa, onlara baxacağıq. Okay. İndi nəyə gəlmək istəyirəm? E, student, bax studentə gəlsəm burda gəl bir dənədə belə bir şey əlavə eləyək. Bax studentımın genderi var, amma bu ə, foreign key deyil. Gəl bunu eləyək eləy, ki, bu da tbl genderin foreign key-inə baxsın. Query eləyim. O foreign key-in oruş database diaqram var, e, oradan da rahat qoymaq olur. Hə, tamam. Nəsə mən Məntəsqə skriptlə elə öyrəşmişəm. Burda elədim, yenə ilişdim. Ona görə gəl elə burdan rahat eləyim. TBL studentı alter eləyirik. Add foreign key hansını? Genderi referans oləsini nəyə? TBL genderin ID-sinə. Düzdürmü? Add foreign key Okay, execute elədim. Eee Var varmı ki, table keys? Hə, bir cə dəqiqə. Select gender, hə, burada 5 olan var bir dənə. Gəl bunu dəyişəy. 5 adlı gender yoxdur. Va foreign key qoymağın belə problemi var. Əslində elə bir gender yoxdur, amma mən onu qoya bilərəm. Okay, execute elədim. Okay, görürsüz indi success run oldu. Okay. İndi bir dənə də bunu refresh eləsəm, görürəm ki, artıq mənim table studentımda da foreign key var. İndi nədir? Biz çalışacağıq Entity Framework-lə. Biz danışmışdıq da deyəsən, birin çoxa, çoxun çoxa, birin birə əlaqələrini, düzdürmü? Kimsə təsdiqləsini görüm. Hə, danışmış. OK. İndi biz dediyim kimi, məsələn fikirləşək ki, biz kodumuzla bazanın strukturunu qururuq. Artıq biz birin birə, birin çoxa, çoxun çoxa əlaqəsini gərək kod vasitəsilə qura bilərik. İndi Birinci bazanın hazır halıdır. Ona görə onun üzərində baxacağıq. Sonra nə edəcəyik biz? Həmin bazanın hazır halını bir başqa baza deyəcəyi adına, məsələn, students_db_new deyəcəyik. Həmin bazaya apply edəcəyik. Eyni struktur orada da yaranmış olacaq. Görəcəksiz ki, yəni eyni strukturu mən Entity Framework-də düzgün ifadə edə bilsəm, onu istənilən yerə tətbiq edə bilərəm. İndi dedik ki, TBL gender nədir? TBL genderin nəyi ola bilər? TBL genderin studentları ola bilər. Hər bir studentın da bir dənə genderi ola bilər, düzdürmü? Yəni genderlə student arasında necə əlaqə var? Kim deyər? Birin çoxu da gender bir dənədir, student çoxdur. Hər studentın bir genderi ola bilər, amma bir genderə aid olan çoxlu student ola bilər. Okay? Eee, gəldik bura. İndi gəlirəm gender'a. Okey, demək istəyirəm ki, genderimin çoxlu studentları ola bilər. Nə deyirəm? deyirəm public, I collection, deyirəm yəni collection'da da bu bir. Nəyi olabilir? bilər? Studentı. Buna deyirəm students. Okey. Buna get dedim, set dedim. İndi Eyni şəkildə studentımın nəyi ola bilər? genderi. Okay, gender nullable idi yoxsa ee, gender kursdakı gender nullable int null. Hə, nullable ola bilər. Okay. Bunu da bir sətr aşağı eləyək. Deyirik ki public ee, gender gender. Okay. Yəni bu nə deməkdir? Yəni həm məndə gender var. Daha doğrusu buna yaxşı olar ki, gender ID deyək. Qarışmasın deyə yad. Hə yaxşı olar ki, gender ID deyək, sonra məsələnin daha şeyinə gedərik. Bax buna gender ID deyəm. Okay buna gender ID deyim, buna gender deyim. Sonra əslində onu da həll eləyə bilərik, amma çox kompleks deyə getməsin deyə. Okay, studentin gender ID-si var və eyni şəkildə bu gender bir şeyə uyğun gələ bilər də, bir dənə genderə. Bax onun detallında qoya bilərəm bura. Aydındır? Buna deyirlər ki, birinçoxa əlaqəsinin tətbiqi. Belə deyək də, ə, normal dildə desək İndi bunu necə istifadə eləyə bilərəm? Məsələ oldu ki, artıq görürük mən studentımın içərisində genderə accèsim var. Yəni məsələn desəm ki, studentın genderi necə necədir? Daha doğrusu hansıdır? Əvvəl nəyəməli idim? Bu gender ID ilə gedib tbl genderə baxmalı idim ki, ordakı genderin adı nədir? Amma indi birbaşa görürsüz gender bu studentın bir property-sidə. Ona görə bunu içərisindən mən gedib buna baxa bilərəm. İndi gəlirəm students controllerdə. Get old-da nə edirəm? Bax, belə bir şey eləyəcəm. Deyirəm ki, students, okay. Gəl birinci bunu bunu run eləyək. Baxaq görək ümumiyyətlə bizə nə qaytarır. Sonra keçək ə, ikinci hala. Okay. Mənə bu lazımdır, get old, düzdürmü? Bunu çağırıram. Okay. Bax görürsüz, hal-hazırda mənə iki cür şey qaytarır. Bir genderin ID-sini qaytarır, bir də genderi null qaytarır. E, yəni əslində genderin ID-lərini əvvəl də qaytarırdı. İndi təzə bir gender property əlavə etmişəm, amma null qaydır. Mən istəsəm ki, hər bir student gələndə ona uyğun olan genderində detalları gəlsin. Artıq nə edə bilərəm? Əvvəl dediyim kimi SQL-də əlavə bir kod yazmalı idi, amma indi indi nə edirəm? student-s.include deyirəm. Okay, deyirəm ki studenta əlavə buna buna artıq navigation property deyirlər. Aydındır? Ehm um, gender student. Buna deyirlər navigation property. Yəni bu əslində bazada bir sütun deyil, bu sadəcə bu gender ID-nin navigation sütunudur. İndi bunu da uh, Entity Framework necə başa düşür? Bax, burada genderdir gender sonra eyni adlı arxasında aid. Bax bu adla olanda entity framework birbaşa-başa düşür. Əgər başqa adlarla qoysaq biz görə konfiqurasiya eləyək. İndi o konfiqurasiya hissəsinə də gələcəyik. Okay? İndi include deyirəm, deyirəm student. Bu məndən include görürəm nə istəyir. Bax include məndən istəyir ə, include məndən istəyir expression tipində func student ə, və property adı, adı nə olacaqsa o. Deməli student.də nəy verməliyəm? Genderi. Artıq bu şəkildə verəndə mənim kodum başa düşür ki, mən hər bir studenta gətirəndə onun genderini də gətirməliyəm. Okay? Save elədim. Gəldik bunu təzədən Okay, get all elədim, try elədim, execute elədim. Ə hə Tamam. Burda nə baş verir? Ə... Kiminsə ümumiyyətlə bir təsəvvürü varmı ki, burda nə baş verir? İnanmıram ola, amma bəlkə də kimsə təxmin eləyə bilər. Bax, burda nə baş verir deyim. Bax, gətirdiyimiz data strukturu nə olur? Ə... Bir dənə studenta baxsaq, bax, studentin datası gəlir student, düzdür? Sonra bunu içərisində gender var. Sonra bunu içərisində təzədən studentlar var. Studentin içərisinə girən təzədən gender, təzədən student. Yəni bu ardıcıl davam eləyə-elə gedir. Aydındır? Mənim kodum burada gətirib studentları. Bax, studentların listini gətirib. Sonu sonra bunu JSON-a çevirəndə o görür ki, iç-içə -it buna rekursiv deyillər. İç-içə -it çoxlu şəkildə student gender var. Ona görə burada görürsüz nə yazılıb? Deyir ki, possible object cycle was detected. Yəni Burda da var ki, maksimum belə depth 32 dənə ola bilər. Yəni 32-dən artıq olanda olmaz. Bizim kodumuz elədir ki, biz orada e, yəni sonsuz sayda belə dövr olur. Çünki həm student-in daxilində gender var, həm gender-in daxilində student var. Ona görə bax məsələn bu da bir case ola bilər ki, biz e, inşallah bu bu dərs yox, yəqin gələn dərsdə öyrənəcəyik ki, biz heç vaxt entity-ni birbaşa user-ə döndərməyəcəyik. Biz istifadə edəcəyik DTO Çünki bunun elə propertləri var ki, o qaydadan istifadə etməyə lazım deyil. Aydındır? İndi ona görə mən nə etmək istəyirəm? Ona görə mən full siyahını qaytarmayacağam olduğu kimi. Burda select eləyəcəm, mənə lazım olan tipə qaytaracağam. Select student. Burada bir dənə anonymous type. New gender yox, anonymous type eləyirəm. Mənə nə lazımdır? deyirəm ki student.name, nə bilim, name-i, student.salary-si, daha doğrusu birinci olsun surname-i. Deyirəm student.salary-si. Okay, student. Nöqtə, salary var, gender name, date of birth-ü. Okay, artıq mənə gender ID lazım deyil. İstəmirəm gender ID-ni qaytarım. Gender-in ID-nin yerinə deyirəm ki gender in nöqtə nəyini qaytarsın? name-ini. Okay. Buna da artıq by default anonymous obyekt yaradan da bu bax bu name-dən götürür ki, obyektin adı nə olsun? Görürsüzsə, indi 2 dənə name var. Bunu da name-də, bu da. Ona görə bu ikisindən birinə ad verməli. Buna deyirik gender name. Okay. Bu şəkildə eləyirəm, sonra to list sync eləyirəm. Bu hissəni başa düşdünüz? Bir dənə məni təsdiqləyin görüm. Yəni o error xəta niyə baş verirdi bildiniz də? Bax genderin içərisində student vardı, studentun içərisində gender. Biz onu JSON-a çevirəndə JSON nə deyir? Baxır student, sonra baxır ki, studentun altında gender var. Gedir genderin genderi serializə etməyə çalışır, görür ki, genderin içərisində təzədən studentlar. İç-içə sonsuz davam elyir, ona görə çevirə bilmir. Ona görə də yəni elə bir səbəb doludu ki, biz entitləri birbaşa döndərməməliyik. İndi hələ köyrənirik də. Bu şəkildə belə yola verə bilərik. Okay, artıq deyirəm ki, student-ın detallarını, bir də gender-in artıq ID-sini yox, name-in qaytarsın. Bax, burada artıq ıı, nə deyir? Mən bunu anonymous obyekt elədiyimdən artıq bu list student olmayacaq da bunun tipi. Bunun tipini ya obyekt tipi verə bilərik, ya nəsə belə bir şey. De, obyekt tipi versək, indikatorda bizim işimizi görər. Çünki bu artıq anonimis obyektdir. Bizsə list student gözləyirik ki, elə bir şey qaytaracaq. Əslində non debugging rejimdə də açıla bilərdim. Tamam. Əv yoxdur. Gəl detallarına baxaq. Okay. Get dedim get olu vurdum, execute elədim. Bax indi ümumiylə baxaq ki, bu bizə nə qaytarır. Bax, normalda görürsüz list artıq mənə nə qaytarır? Mənə 13 dənə, artıq görürsüz genderləri də yanındadır və bu artıq mənə anonimis obyektdir. Bax bu şəkildə obyekt. Bunu artıq mən return eləsəm, geri. Bunu return eləsəm Bu mənə qaytarıldı gördünüz necə şəkildə. Qəşəng bir data. Adı, soyadı, salarisi, bayaq gördünüz nə bilim genderin ID-si, adı. Hansı ki, mən dataya baxanda genderin ID-si məni maraqlı deyil. Yadınıza gəlsə biz tapşırıq işləyəndə danışdıq ki, ID tipli propertlər istifadəçiyə yararlı bir məlumat deyil də, o texniki bir datadır. Bəzən ola bilər yararlı olsun. Amma əsasən yararlı deyil. Yəni istifadəçi belə bir şey görmək istəyir ki, mənim studentımın cindəri nədir? O genderin ə adını görməyisiz. Sən arxada genderə nə bilə, xüsusi bir aydın verməsən, o istifadəçi üçün heç bir mənası yoxdur. Aydındır? Gördünüz necə elədi? Yəni artıq iki fərqli tebldan datanı çəkmiş oldu. İndi Entity Framework bunu necə eləyir? Yəni o sonrakı mövzudur. Aydındır? İndiki halda fokuslanırıq ki, bu şəkildə ə, həll eləyə bilərik. İndi digər bir məsələ. Məsələn, gəlirəm elə bura. Təzə bir dənə endpoint əlavə eləyirəm get all all buna da nə deyək? genders deyək. Okay, məsələn, indi də genderləri çəkmək istəyirəm. get genders deyəy. Okay. İndi genderləri çəkmək üçün nə edirdim normalda? Deyirdim genders. Okay. Əgər tutaq ki, heç nə yoxdursa, genders.tolist eləyib hamısını gətirə bilərəm. Okay, məsələn genders buranda yığışdırsaq buranda yığışdırsaq bu mənə verməliydi genderlərin listi amma bu mənə məsələn bu şəkildə bir dənə qısaca baxsaq deməyə istəyirəm nə deməyirəm bax genderdir düzdürmü endpoint gəldi bura try out elədim execute elədim bax bu mənə bazada neçədənə genderim vardı səfrlərimizə 2 dənədir də male female bu qaytarır amma görürsüz yenə student properties-i al gəlir. Artıq burada students property bir collectiondur. Yəni mən əslində bunu gətirmək istəsəm nəyə çalışacağam? E, neçə dənə e, male studentım var? Neçə dənə female studentım var? Neçə dənə yox, artıq male studentlarım hansılardı? Okay, eyni şəkildə bura da davransaq onu, dəyəri include, include dəyəri genders genders.students. Okay? Artıq bunu verəndən sonra student listəyə də gəlib orada oturmuş olacaq. İndi burada da eyni problem baş verəcək. Ona görə gəlin bunu da bizə lazım olan data tipində geri döndərək. E, gender deyirəm. New deyirəm. Hətta özündən gender atır bura. Tamam. Gender deyirəm. İndi mənə nə lazımdır? Gender.name Okay. Əm. Arxada deməli, hə. Artıq burada nə edirəm? gender.students-ı bu bir listidə bunun özünü select eləyirəm. select eləyirəm. students bu sintaksislər bəlkə də biraz qəribə gələ biləcəyi amma bu qorxmalı bir şey yoxdur burada. name bax burdakıları. 4 dənəsini atıram belə. Okay, bax buna normalda bu sadə propertidir. Bu adını naming-dən götürür, amma bunun adını görsən bu bir funksiyadır da. Buna mən ad qoymalıyam ki, bunun qaytardığı bir şeyin nəticəsi nədir. Buna da deyirəm students bərabərdir. Burası aydın da həmiya? Aydın. Nə etdim? Genderlər götürürəm, içünə studentları include eləyirəm. İçərisinə elə bir Bu klassı yaradıb də istifadə eləyə bilərəm. Yaratmamış anonimus tip kimi deyirəm. New deyirəm. İçərisinə deyirəm mənim name adımda bir property olacaq. Bu genderin name-indən gələcək. Student adında şey olacaq. İçərisinə də artıq studentun bütün propertylərini yox, mənə lazım olanların götürürəm. Genderi geri qaytarıram. Genderi geri qaytarmamışdan da bunu await eləyirəm. Birdə to list async deyirəm. Ki birinci gəlsin, sonra qaytarım. Okay, save elirəm. Bunu təzədən ran elirəm. Try out elirəm, execute elirəm. Okay, bax bu şəkildə. Görürsüz artıq mənə gəldi name, mail və altında bütün studentlar gəldi female altındakı bütün studentlar. İndi bizdə female-in altında kişilər də olsa, yəni bazada səhv konfiqurasiya eləmişdikdə normalda ə, necə konfiqurasiya eləmişiksə onlar gəlir. Okay? Ə, bura qədər yəqin ki, hamıya aydındır. Bu belə deyək də, bir neçə data ilə necə işləmək üçündür. Yəni fərqli ə, bir tabledən yox, iki tabledən biz join-lərlə keçmişdik. İndi eyni şəkildə join variantında da bir şeyi sizinlə eləyəcəyik. Okay? İndi ə, bu one to many idi. One to one-da dedik ki, aşağı-yuxarı eyni cür olur. Onda da one to one-da da bir tərəf əsas tərəf olur, bir tərəf köməkçi tərəf. Birində one to many ilə ə, one to one-ın bircə dənə fərqi odur ki, məsələn, burada görürsüz student-ın collection-ı var, student-da isə gender var. Ə, əgər məsələn, student-la gender arasında one to many əlaqə olsaydı, genderdə artıq student-sür bircə dənə student olacaqdı. Sadəcə student tərəf. Aydındır? Ona görə one-to-one aşağı-yuxarı e, çox az rastlanan haldır və eyni şəkildə one-to-many-nin sadə elə bil many tərəf yoxdur, vandır. İndi bir də gəlirik many-to-many əlaqəsinə. Bizdə kim digər iki hansı iki table-ın arasında many-to-many əlaqə var idi? E, bu ha, database alımızda. Student okay, studentdan kursun arasında dedik ki biz artıq many to many əlaqəni qurmaq üçün dedik ki bizim üçüncü bir table ehtiyacımız var. Okay? Çünki bir student çoxlu kursa qeydiyyatdan keçə bilər, bir kursda çoxlu tələbə ə, qeydiyyatdan keçə bilər. Yəni ikisi də bir-birinə çoxlu ola bilər. Bunu 2 table-un özləri ilə mən aşağı yuxarı heçün ifadə eləyə bilmirəm. Ona görə bir dənə mapping table tuturam ki, o table-da artıq Mənim hansı studentım, hansı kursa daxildir, ə, dərs təhsil alır və s. qaydaları bildirə bilib. İndi gəldik bura. Deməli kurs student, student kurs. İndi bunu izah ə, eləmək üçün biz bir dənədə bir şey bilməliyik. Bax, indi dedik ki, biz kursla student arasında many to many əlaqə var. 3-cü table vasitəsi ilə. İndi mən sizə belə bir sual verirəm. Bəs kursla student kurs arasında necə bir əlaqə var? Kim deyə bilər və izah eləyə bilər izah eləsincə niyə? Student-dan kurs arasında, student kursla, kurs arasında və yaxud student kursla student arasında necə əlaqə var? Want menu oluruq. Okay. Bax, əgər 2 table yəni, kurs... arasında əlaqə many-to-many-dirsə Bu aralıq table hər bir table ilə one to many əlaqəyə malikdir. Aydındır? Çünki bax student kursun bir dənə student ola bilər də, düzdürmü? Yəni bu table-ın bilirəm ki, görürsüz intdir də bir dənə. Yalnız bircə dənə student ola bilər. Amma bir studentın çox, elə bir ki, bir student çoxlu şəkildə kurslara gedə bilər. Bunu elə başa düşə bilərik. Bax nə demək istəyirəm? Deməli student kursun studentı varsa, həm də nəyi ola bilər? bayaq ki one to many halına getsək student ola bilər, düzdürmü? Artıq navigation property qoyuram bura. Get set. Okay, elə belə ki student ID-dir, deyirəm bu studenta uyğun gələn aktual studentımı da bura navigation property kimi əlavə edeyim. İndi eyni şəkildə nə deyirəm? Deyirəm ki student də student də əə mənim nəyim olacaq? public I collection, bayaq ki kimi, nə olacaq? to Stu. student course. Okay. Buna da nə deyirik? student courses. Okay, eyni şəkildə kursa baxsaq, bax mapping-in üzərindən bir dəyə getsək, konkret bir kursdan söhbət gedirsə, konkret bir kursdan söhbət gedirsə. Artıq mən bilirəm ki, bununla kurs arasında ə, məni tovan əlaqə var da. Yəni bir kursdan söhbət gedirsə, bunun kursu bir dənədir. Amma gəlirəm kursa, bu kursa çoxlu şəkildə axı eyni kursa çoxlu şəkildə tələbələr yazıla bilər. Ona görə də bunu ilə studunt kurs arasında da kurs nöqteyi nəzərindən van to me əlaqə var. Aydındır? Ona görə gəlirəm deyirəm ki, kursun public eye collection ola bilər. eee student kursu Ha. Konu sonbədir. Okay, student kursu və student kursundan eyni şəkildə nəyə ola bilər? Public kurs kursu. Okay, aydındır burası? Artıq belə deyək, biz bunun vasitəsilə Student-nam kurs arasında many-to-many -many əlaqəni Entity Framework-ə başa sala bildik. Yəni Entity Framework-ə başa sala bildik ki, student-dan kurs arasındakı əlaqə many-to-many-dir. İndi nə eləmək istəyirəm? Tutaq ki, gəlin bir dənə Entity e, SQL-ə keçək, SQL-də bir dənə query yazaq. Deyirəm ki, select * from table student kurs. Okay bu mənə idlərdən ibarət bir şey verir. Yenə ıı, tapşırıqlara gəlsəm, mən nə vaxt sizə desəm ki, mənə bir dənə şey lazımdır ki, hansı student hansı kursa eləyəcək. Mən heç vaxt bu idlər mənə maraqlı deyil. Yəni bunu qızıl qayda kimi yadınızda saxlayın. Bu sizə maraqlıdır. Sistem proqramı istifadə edəyən o studentun idsi 5 oldu, 105 oldu, heç bir daxili yoxdur. Ona görə sizə desəm ki, belə mənə belə bir məlumat ver ki, hansı student hansı kursa gedir, nə vaxt başlayıb, nə vaxt bitirib siz məcbur susuz ki bunu başqa şeylərlə join eləyəsiz, uyğun data gətirəsiz. Gedirib tbl student-dan join eləyirəm bunu. Buna deyək student_course, buna da deyək student. student. Nə deyirəm? Deyirəm on student_course-un student, student ID-si bərabər olsun studentin .ID-sinə. Təzədən bunu join eləyirəm o birisi ilə, nə ilə? tbl kursla. Düzdürmü? kurs nə deyirəm 10 student kurs.id kursa aid, kurs. e, düzdürmü? Bərabərdir kurs.id-yə. Okay, artıq mənə bu şəkildə datalar çıxdırır, amma bu j, üç table-ın üçünün də bütün sütunları var da, mənə hamsı lazım deyil. Mənə əslində lazım olan data nədir? Mənə lazım olan data budur ki, student-ın .name-i kimdir? student-ın e, . Surname-im içimdir. Bunu əsib alaca yazaram. Okay, surname-im içimdir. Sonra studentımın . date of birth-ü bilsəm bəs eləyər. Kursumun adını bilsəm məncə bəs eləyər. Kursun nə property-ləri vardı? Name, creation time. Okay, kursumun adını bilsəm bəs eləyər. Bir də student_course. student_course.start_date student_course.end_date Okay. Deyək ki, mənə bu qədər məlumat tamamilə bəs eləyir. Bunu execute eləsəm, artıq mənə normal bir data çıxır. Yəni mənim istədiyim data, ist mənim istədiyim deyəndə ki, istifadəçinin görmək istədiyi data budur. Aydındır? Digər şeylər siz bu şeye nail olmaq üçün texniki bir detal fikirləşmisiniz odur. Yenə də o elədiyiniz şeyin üzərinə qayıdıram ki, o o tipdə heç nə eləmirik heç vaxt. Yaxşı. E, Okei. Okay. İndi deyək ki, e, nə deyək? Bax, mən burada, harda? Burada. Burada studentları mən çəkdim, gətirdim də. Demək istəyirəm ki, mən həm də gətirim ki, Studentların hansı kursları var? Okay, indi belə başa düşdüyü ki, biz SQL səviyyəsində 3 dənə table-u join eləməliyik, düzdürmü? İndi bu halda kiminsə bir fikri varmı ki, biz bir studentın aid olduğu kursları necə tapa bilərik? Vaxt deyirəm courses bərabərdir. Nə deyirəm? Deyirəm studentın student kurslarını okay, içərisindən select eləyirəm nəyi? student course student course.kursu student kursu okey okay. bunu, bunu da eləyirəm eee bunu da təzədən select eləyirəm deyirəm ki kursu da bu şəkildə mənə qaytarsın biraz sizin beyinlərinizi bu gecə istəməyə məcbur eləyəcəm. kurs.data daha doğrusu daha yaxşı işləməyə. kurs.name. Mənə əslində kurs.name bəs eləyir də, düzdürmü? Lap bir də deyək ki, kursun kursun hansı detail, hə. Kursun yox, mənə nə lazım ola bilər? Ə okay. Əslində mənə ə, student kursun adı və kursa nə vaxt başladığı da lazım ola bilər. Ona görə bu hissəni ləğv eləyirəm. Bu hissəni ləğv eləyirəm. Deyirəm select mənə kursun adı lazımdırsa artıq student kursun ə, yox. Bunu nə qoymuşdu adam? Bunu student kurs qoyaq. Ə, birbaşa kurs lazım idisə mən onun üzərindən də gedə bilərdim. Amma mənə student kursdakı start date lazım deyir. Yani ona görə bunun üzərindən gedirəm. Deyirəm student kursun.kursu.name və studentın kursu.start date student kurs.end date. Okay, artıq mən tələbənin detalları ilə bir yerdə ə, kursun detallarını da gətirəcəm. Artıq mənə onsuz da maraqlı olan hansı tələbənin hansı kursa getməyidir də. Aydındır? Debug sağ izat debagink Okei. Okay. Aha görək bizə nə göstərir. Deməli student-dan student tapmışdıq, onun üzərində dəyişiklik də eləmişdik. Execute eləyirəm. Okei. Okay. Gördünüz, necə bir şey alındırdıq. Vax name, surname, salary, date of birth, genderi gəldi və kursu gəldi. Bax, biz artıq neçə table-dan məlumat çəkmiş olduq, kim deyə bilər? Bax, student table-un özü, gender table-ı, çünki mail gender-dan gəlir. Həlum. Student course table-ı və course table-ı. Yəni bu datamız 4 table-dan gəlir. Amma biz aşağı-yuxarı, biz aşağı-yuxarı. Nəyidir? Bu boyda bir kod yazmışıq aydındır. İndi bu, bu hər kəs aydındır. Bir dənə mənə təsdiqləyin görək ki, burada kiməsə qalıq qalan bir şey yoxdur. Okay. Aydın. Aydındır. Okay. Bu aydındır. aydındısa, indi nəyə gəlirəm? Yəni hər zaman bu üsul ən əlverişli üsul olmur. Çünki bu entity framework arxada fərqli kollar eləyir. Ə, bizə bəzən report tipli data da Yəni bütün tabloları gəzmədən, məsələn, elə bu şəkildə bir query-ni yazmaq tələb olunur. Nə şəkildə? Bax bu şəkildə yazmaq bir query-ni yazmaq. İndi demək istəyirəm ki, mən sırf bu şəkildə bir məlumatı istəmirəm ki, student-ın altında kurslar gəlsin. İstəyirəm ki, elə bu məlumat çıxsın mənə. Bax bu şəkildə bir məlumat. Bunu necə yaza bilərəm? Gəlin bir dənə də bir dənə də onu yazaq. Okay. Bunu da elə eləyirəm. Bir dənə daha də bura endpoint yazaq. Buna da yazıram student course report deyə. Okay. İndi biz SQL-lə necə işləyirik? Join-lər elə eləyə. Aydındır? Eyni şəkildə gedib Entity Framework-də də eyni şeyi yazacağam. Buna artıq deyirlər link query. Aydındır? Bak bu sütüdüm təsat dediyimiz bunlara bir table kimi yanaşır. Necə ki tablaları join eliyirdim, onu da o şəkildə join eləyəcəm. Okay, deyirəm ki nə deyirəm? Eee chat report deyək, çox da özümüzü adlandırmaq üçün yormayaq. Okay, nə deyirəm? Deyirəm var query. Okay. Query-imiz necə başlayır? Başlayır from-la. Okay. Eee from student deməli birinci nədən başlayırdım. Birinci bax query hmm, səfə baxıram. Birinci hardan başlamışdım? Student kursdan. Eyni şəkildə başlayıram. Student kursu join eləmişdim studentdan sonra kursla. Okay, deyirəm ki var student course in nədə? Artıq ə, student student kursun içərisində. Bax deyirəm student db context.student kurs. Eləbi ki bu mənim tablemdir. Bu da mənim bu student kurs adlandırma vermişdim ha bura. Bax bura adlandırma vermişdim əc. Eləbi ki bunu c kimi nəzərdə tuta bilərsiz, aliasdır. Lapd -e olduğu kimi eləyək ki, sizi çaşdırmasınız. Okay, indi nəyini əməliyəm? Şimdi yer nəyini əməliyəm normalda? Normalda join eləməliyəm də, düzdürmü? Join. Okay, Eliram join. Neyle join Eliram? Student. Bu reşarper de mertemiz. Student in. Artık deyirəm student db context nöqtə student nam. Okey. İndi ne inəməliyəm? 10. 10 şərtim. Görürsünüz 10 var. N nə? Student kursun nöqtə kurs idisi. Yox. Student idisi. Burada beraber yazmıram. Equals deyirəm. Uh, eee s in nokta okey aydın da burası deyirəm join course course in student db context nokta courses on uh, student course nokta kurs id equals dedi kursun nokta id sinə okay. Bir dəqiqə. Biraz daha böydüm. Okay. İndi nəyin əməliyəm? Mən deyə bilək ki, joinimi qutardım. Baq, joinimi qutarandan sonra nə nə idi? Bax belə bir şey idi də. Bax. Control elə bil select ulduz idi. Elə bil bu hissəni qutardım. İndi mənə nə lazımdır? Bax bu hissə. Bu selectdə mən nəyi çəkməliyəm onu? Okay. Bunu da nə edirəm? Select edirəm new data artıq bayaqki anonim obyekti nə çəkmək istəyirəmsə gəlirəm bura. Okay, nə lazımdır mənə? student.name-i getdim. student.surname-i eee Okay, student.dateOfBirth-ü sonra burada nə götürmüşdü? Hə, heç nə. CourseName-i, startDate-nə date. eee kursun.name-i kursun. E, kursun kim deyə niyə qırmızı çıxdı orada? Eynidir ikisi də. Okay, adlı. eyni adı, çünki o bizə elə bir ki, bu anonymous type olsa da C# arxa tərəfdə belə deyək də, compile time-da elə bir class yaradır. Sadəcə bizə üstünü verir. Bu classın e, da eyni adında iki properties ola bilməz axı. Okay? Yəni onu elə başa düşün. Heç nə xüsusi bir şey yoxdur yan yəni orda. Eee, bunu da control F elədik. Bunu da dedik ki, buna yaxşı course name deyək. Yaxşı olar kəsəndə bunları buna da student name deyəyəm amma məsələ o deyil də, deyə də bilərik, deməyə də bilərik. Əsas işləməyi göstərmək idi. Yəni buna da student name, surname vəsaitə belə bir şey deyə bilər. Okay, not return return eləyək də. Hə, indi nə edəcəm? Return eləyəcəm nəyi? querymi.to list async eləyəcəm. Ona da nə deyirəm? Bugünkü dərsimiz ola bilər biraz biraz uzun olsun. İndidən yəni ona görə proşatımızı götürəm. Okay. Debug dedik, start visual debugging dedik. İndi baxaq görək. Buna da artıq link query deyirlər. Bax biz fərqli yollarla database-də necə əməliyyatlar apara bilərik, ona baxacağıq. İndi sizin halınızda hələ ki o qədər də şey deyil, önəmli deyil ki, hansı daha yaxşıdır. Təbii ki, ən yaxşısı bu haldır. Yəni bu halda çünki siz lazım olan datanı götürürsüz. Amma bəzən bu halda istifadə eləyəcəyik. Okay? Yəni belə deyək də, həmişə bu o yox, lazım olan yerlərdə, daha sadə yerlərdə belə Çoxlu join-nə, kompleks olan yerlərdə isə bu. Aydındır? İndi eee, nə inürük? İndi nəniyəcəyik deyirik? Reporta baxacağıq. Getdik bura, try out elədik, execute elədik. Baxaq görək bu bizə nə qaytarır. Okay? Gördüz, eyni şəkildə start date, end date, hər şey qaydasındadır. Necə ki mənə SQL-im ə bu da mənim təmiz. Necə ki SQL mənə bu nəticəni qaytarırdı, hansı nəticəni? Bax bu nəticəni. Görürsüz name, surname, date of birth 3 dənə də oyanda. Eyni datanı mən qaytardım API ilə. Aydındır? Burda sual falan yoxdur ki. Aydındır. Baş başa düşdüm, bir dənə sualım var indi. OK, sual ver sən, sual verə-verə mən də genderi də bura join edeyim. Bu SQL soruq query -si yaza bilərlər, yazılıb tuta bilərlər, bu da bir başa gəlir. Okay, qəşəng sualdır. O da maraqlı sualdır. Gəl Gəl elə o sualın üzərindən keçək. Studentdan student, student kurs yox. Studentin.gender_id-si də bərabərdir genderin.id-sinə bərabər yox equals genderin.id-sinə. Okay bir dənədə lap genderimizə deyə, deyək ki gender name bərabərdir g.name. Okay. İndi sənin xatirə və Camran. Belə bir şey eləyəcəm. Deməli var SQL string deyirəm. Bax normalda belə başa düşülür ki, yəni Entity Framework-un elədiyi çox önəmli bir işdir amma ki biz belə başa düşürük ki bizim bazamız ancaq SQL sorğu başa düşür. Yəni başqa nə sə versən deyəcək ki qardaş get mənə SQL query yaz gətir mən o query-nin əsasında sənə nəticə qaytarım. Burdan da belə başa düşürük ki Entity Framework arxada bu kodu özü generate eləyir. Aydındır? İndi əvvəlki versiyalarda yox idi, amma query.də səhv elə Hə, to query string var. Okay. Nə yazır? Bax, yazır generate string representation of query used. This string may not be suitable for runtime direct execution. Nə bilim nə, nə nə, bəzən ola bilməz. Amma baxaq. Tu query string eləyirəm, gəlirəm bura. İndi sənin sualına da gələcəm. Bu birinci mərhələdir ki, ümumiyyətlə bunun arxasındakı sorğu nədir? Hətta, hətta eyni şeyi burada yaza bilərəm fərqli case-ləri müqayisə eləyə bilərik ki, o necə query generate eləyir, bu necə query generate eləyir. OK, bunu eləmək üçün amma gərək bunu da tolist async eləyəndə już query-dən çıxmış oluruq, biz icra eləmiş oluruq. Bunu eləyək var query. Bunu await-in də siləy burdan. Buna da deyək query.toList async. Onu da qabağına bir dənə await qoyaq. Bunu da gələy bir dənə Ctrl F Ctrl F eləyəy. hatta full eləyəy belə eləyək. Okay. Debug dediğim, without debug lə bunu çalışdırım. Okay. Gələy baxaq görək bizə nə ne nəticə gəlir. Okay, gəldim bura. ə nəyə baxacağam? Okay, bura bir dənə baxıram ki, burada gender gəlməlidir. Bizdə birdə mən okay, oйда gəl debaq eləyim, ona baxmaq üçün. Okay, bura baxıram ki, mənim artıq genderim də gəldi. Gəl bir dənə debaq moda qoyaq. Debaq moda qoyaq ki, biz o elədiyimiz dəyişənlərin nəticəsini görə bilək. Okay. Deməli Demek ne inirik? Gelirik student kursunun üzerine try it out edirəm, execute edirəm. Okey. Okey. Geldi SQL query'imin üzerine. Okey, view edirəm. Bax, mənə belə bir entity framework görsünüz, mənə, ıı, e, mənə yox. Yəni, arxada bu query'ini generate edib, run edir. Gedim bunu atım SQL'e. Bax, new edirəm. Atıram bunu SQL-ə, execute edirəm, görürsüz eyni nəticəni. Aydın oldu məntiqi. Yəni bu query-ni bizə Entity Framework-un özü generate eləyir. İndi bu bir variant. Görürsüz bu sadə query-dir. Yəni biz aşağı yuxarı necə eləmişiksə, sadəcə adlandırmalar fərqlidir. Ona görə deyirəm ki, çox kompleks şeylərdə belə eləmək yaxşıdır. İndi ikinci hala baxaq. İkinci halda nəyin üzərində qoymuşduq? Get student get all da deyəsən, hə? Get all da. Bax bunu burada böyə ehtimaldan fərqli query olacaq. Bu ehtimaldan yox, fərqli olacaq. E, get ola gəldik, try it out elədik, execute elədik. Eee OK. Bax, bu artıq nə generate elib. OK. Eee Bu mənə necə bir data qaytarırdı? Gəl baxım. Də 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 də. Orda yox buna. Ekzekvit edeyim bunu. Mənə necə data qaytarırdı? Okay, bax bu necə bir data qaytarır? Camranş Xalızadə altında kursları, Camranş Xalızadə 1 altında kursları və s. Amma SQL-ə gəlib baxıram ki, bax görürsünüz bu aşağı yuxarı təxminən eyni data çəkib, amma məsələ nədir? Görürsüz, id-ləri də çəkib əlavə olaraq. Kamran əslində təxminən oxşar query idi, ancaq biraz fərqli yollarla gedib. Başa düşdüyünüz bax görürsüz, table, gender, sonra təzədən bir dənə sub query yazıb, bir elə bil ki, query yazıb, onu o bir sinə left join eləyib. Və sair evəylə xır sonra order bay eləyib, görürsüz nəyə görə? Yəni bu daha böyük query idi və Çox böyüdükcə daha kompleksliyə gedir. Aydındır? Yəni başa salmaq istəyəndim budur. Ona görə çox qəliz şeylərdə, yəni bu aşağı-yuxarı biz yazdığımızı generate edilib. Aşağı-yuxarı yox, tamamilə biz yazdığımızı generate edilib bu kod. Amma bu kod isə biraz fərqli yollarla e Entity Framework sonra onu toparlayır necəsə. Necəsə deyəndə ki, təbii ki, mə məlum bir yol var, amma bizə hələ ki mövzumuz o deyil. Okay, indi bu. İndi qaydaq kameranın dediyinə Hamran deyir ki, biz ora SQL query-ni ötürə bilərikmi? Əlbəttə götürə bilərik. Biz SQL-ə deyə bilərik ki, məsələn, bizim bir funksiyamız var, funksiya var idi, prosedura, allo proseduranı elə, all o allo funksiyanı ran elə, al query-ni ran elə, nəticəsini mənə qaytar və s. Okei. Okay. İndi nəyə geldik? Student. Hətta belə bir şey baxaq. Get oluq, gəl obyesinə baxım. bax gəldim burası student db context. Nöqtə, ıı, bax bunun belə bir dənə properties var database. Okay? Hətta bunu da içərisinə getsək database. Nöqtə, nə var idi? provider name, begin transaction. Bax transaction falan keçmişdi. Nəm commit transaction rollback transaction ə, get bax get db connection var. Aydındır? Biz ə, biz nə ilə işləyirdik? Yadınıza gəlsə, db connection ilə işləyirdik, də. Yəni arxa tərəfdə bu açlığı db connection-ı falan da götürə bilərik. Bəzi hallarda onun üzərində nəsə eləyə bilərik. Yəni ümmi göstərmək istirəm ki, yəni, xüsusi bir şey deyil də arxada. Okei. Okay. Bax, belə bir query-lər var. Execute ə, SQL interpolated string-nə, bir də SQL raw string-lə. Ə, okay. Gəl bax, Camran. Sənin dediyinə belə bir şey eləyək. Ə, i̇ndi bu execute-lər, execute-lər, eee O şeylərə aiddir ki, sən onu create eləmək istəyirsən. Bax, məsələn, ə, create SQL prow diye. Bax, belə bir şey deyim. Ə, tutaq ki, gender table-na nəsə insert eləmək istəyirəm. Bax, insert into table gender, düzdürmü? Values table gender-də nəyimiz var bizim? columns id name name-i eləsəy bəs eləyir. Nə bilim. Olsun anon. Belə bir gender də var da, təzə. Təzə söhbətlərə görə. Anon. Okay, SQL row dedik. Bak. Nədir bu? Hə, async overload. Deyib. Okay, eee sterization. Ha, row async. Okay, bax execute row async və ya xod SQL interpolated ansı ki belə SQL falan istifadə edir deyə içərisində nəsə ikisindən biri ilə bu şəkildə şeyə eləyə bilərik. Ə ekzekyutorlarımıza eləyə bilərik. Lap istəsən gəl bir dənə bunu yoxlayaq. Sonra keçək ki, datanı almaq hissəsinə query ilə. İstəyirəm ki, ikisini də, ikisinə də baxa bilək. Və sual vermişdən, əslində mənim ağlımda değildi, amma yaxşıdır ki, üstündən keçə bilək. Okay. Ə harsındaydı bu, get report-daydı da, düzdürmü? try it out elədim, execute elədim. Okey. Gəldi bura, execute SQL demişəm. Dam elətdirirəm. Error nə deyir? Column name or number of supplied values. Hə, tamam. Bu böyük ihtimalla entity frame... Iı, ıı, What's the reason? Belə ilə səy. Hə. Ha, hə, burada ID-ni özünüz verirmiş. Ha, hə, tamam. Əslində bu orijinalında da işləmir. Tamam da, buna neçə deyək? 3 deyək. Tamam, 3dür. Tutaq ki, biz də yə bura 4 qoyaq. Çünki 3 artıq var da, düzdürmü? Bir dənə də ran eləyim, bir dənə də ran eləyim. Elə bildim adi ID auto increment de, ID auto increment olanda avtomatik işləməli idi, amma auto increment qoymamışıq məsəl. Report dediyim, try it out dediyim, execute dedim. Əslində dedim ki, bu inserti getin daxilində eləməməliyəm, sadəcə göstərmək üçün. Bax bu buradan keçdi, buradan keçdi, continue. Okay, gördüyün kimi camran. Birbaşa olaraq SQL query-ni ötürdüm, dedim Entity Framework-ə al bunu run elə. Okay. İndi baxsam select yıldız from tbl gender. Execute elədim. Okay, 4-cü də burdadır. İndi bir məsələ budur. İkinci məsələ nədir? Biz bu nəticəni birbaşa demək istəyirəm ki, al SQL-dən çək. Düzdürmü? Belə belə nəzərdə tuturdum da yəqin ki Bəli, bəli. Okay. Onda nəyini eləyirik? Gəlirik bura. Ə, əvvəllər Entity Framework 2.2-də Entity bir də DB Query anlayışı var idi. Hətta onu DB Set yox, DB Query olaraq elan eləyirdik. Bəlkə köhnə versiyalara baxsaq, nə vaxtsa işləmiş olsa görəcəksiniz. Amma ASP.NET Core 5-dən sonra hamısına DB Set olaraq deyirik. Amma biz gəl bunu folder altında ayıraq, bunun adını eləyək DB Query. Çünki onlar bazada bir obyekt deyil. Ola bilər funksiyanın qaytardığı Allahım. Ola bilər funksiyanın qaytardığı cavabdır. Ola bilər proseduranın qaytardığı cavabdır və yaxud birbaşa hər hansı query-nin nəticəsidir. İndi buna nə deyirəm? Buna deyirəm entity, buna da DB query deyirəm. Düz demədim ondan. Bir bircə dəqiqə mənim burada nəymisə var, o mənə mane olur. exit exit db query querys okay indi burada add elirəm burada bir dənə class deyirəm deyirəm ki student course student course nə bilim result student course query deyək okay Gəlirəm student-ımdan name, surname, date of birth-ü çəkirəm. Navbar idi sonra bizim nəticədə bir dənə yatmasan student name, 4 name, surname, date of birth, name, start date and date. Okay. Bir dənə də name buna deyəcəyik. Course name. Course name. start date end date bunlarda nullabledır. Deməli start date date yoxsa time-dır? Start date end date. Date-miş. Start date end date. Okay, bir dənə də qoydum bunu. Buna da deyək end date. Okay, uh, name surname. Okay, mənim belə bir nəticə gözləyirəm də, düzdürmü? İndi nə edirəm? Gəlirəm student db kontekstimin içərisinə, eyni şəkildə bunu db set olaraq əlavə eləyirəm. public db set uh, student course query deyirəm student course queries. İndi məsələ nədir? Biz bunu ə, normal DB set kimi əlavə edib heç nəsiz işlətməyə çalışsaq Entity Framework ə, ə, error verəcək. Niyə? Çünki Entity Framework bütün ə, entitilərin, mən hələ hazırda fərqləndirməmişəm axı bunları. Bütün entitiləri məcbur eləyir ki, onların ID property-si olsun, yəni primary key define olmuş olsun. Amma bizim primary key yoxdur axı. Mən sadəcə bazadan belə bir nəticəni çəkmək istəyirəm. Ona görə Model Builderdə belə bir konfiqurasiya elənməli. Məsələn, buna deyə bilərik DS region region belə kod bloklarını şey belə yığıb açmaq üçündür. Və buna deyirəm e, DB query config, məsələn. Burda nə deyirəm? Deyirəm Model Builder. .entity entitynin adı nədir? student course query buna belə bir şey deyirəm has no key deyirəm. Okay? Has no key o deməkdir ki, bu entity deyil. Okay? Çünki bütün entitylərin ID-si olur və o tracking var ya update eləyəndə ID ilə zətnən özü başa düşür ki, hansı datadan söhbət gedir. Bunu has no key eləyəndən sonra artıq mən onu istifadə eləyə bilərəm. İndi student-a gəldim. Student controller-ə gəldim. Bax İndi bu query-ni yığışdırıram. Normalda reportu bundan çəkirdik də, düzdürmü? Əə öh, və bu bu query-də başa düşdüyük ki, bu da işləyir. Bunu da yığışdırıram. Deyirəm ki, nə deyirəm? Deyirəm var result bərabərdir. Deyirəm student db context. query-im nə idi? Bu nöqtə from sql row okey from sql row eləyirəm gəlirəm sql-mə bura okey gəldim bunu select elədim daha doğrusu copy elədim gətirdim paste elədim bura Onu da biraz düzəməllik üsulla qoyaq. OK. Paste elədim bura from SQL row. Bu IQable qaytar. Hətta entity frameworkün üstünlüyü nədir? Bu da IQable qaytardığından, yəni bunu da fərqli şeylərlə sonradan join eləyə bilərəm. Amma mənə ehtiyacım yoxdur. Sadəcə nə deyirəm? to list async. Hətta to list async də deməyək. var query deyək elə. var query deyək query. Burdan da query.to string artıq mənə lazım deyil. Onsuz da bilirəm eyni şeyi qaytaracaq. query. N şey gətir. query.toListAsync deyirəm. Aydın oldu? Okay, bir dənə də run eləyək. Məncə .NET framework-dan xeyli qəşəng şeylərdən danışmış olduğa bu dəfə heç mən özüm belə gözləmirdim ki, bu qədər detallı içərisinə girəcək. Ə uh, Okay, gəldik bura, try out elədik, execute elədik. Onu görə sual vermək yaxşıdır. Yəni sual verəndə həqiqətən bəzən görürsən ki, heç nəzərdə tutmadığın bir şey adam yadına düşür. Okay, bildiyimiz adi query-i continue elədim. Okay, inşallah ki, bir xata eləməmişik. Hadi, hadi. Same key has already been added ə ha, hə, okey. Kim digər xata hardadır? Çünki burdakı bu neymi dəyişməmişik. Bu neymi eləməli kurs name. name. Okey, heç bur burda burda dəyişməsəydi olar. Gedib çünki bu map eləməlidir. Map eləyəndə mənim bir dənə neyim var da, çünki gətirib bu klasa map eləyir. Okey, ona görə ə, buna deyirəm course name. Məncə düz oldu da. Course name. Məncə düzdür. Ay, heç bunu ehtiyac yox idi, stringi götürəcəkdi. Yadımdan çıxdı. Stop elədim. Okay. Okay. İnşallah ki bu dəfə işləyəcək. Try out, execute. Okay. Gəldik bura. Run elədik və və Data is null. Cannot be called null values. Okay, bu bu məşhur error-dur. Data hansı null oldu? Start. Hətta dedim də ki, bunlar nullable-dır, amma yadımdan çıxdı. Bax, student kursda dedi ki, start date nullable olmalıdır, end date nullable olmalıdır. Başqa nəsa yadımdan çıxmayib, bir də baxaq. Ay, çaqmasa 3-cü xəta çıxmasın. Ayıbdı da, düzdüm? Ayıb. Çaqmasa. Ya indi baxma da. 3 səhifəyə gərə alandırdaq da. Execute elə deyirik. Okay, continue verirəm. Heç bunu yığışdıra da bilərəm. Məncə bu dəfə işləyəcək. Yəni ümidim ondan yanadır. Okay düz yerə baxdıq də yəqin ki. Yox. O birsinə baxmalı idik, amma o birsində data qaydıb görürəm burda. <laughs> okay. Ə bir dənə də ran eləyə istəyirsiz? Execute elədim. Vsü so, data qaytdı. Okay. Yəni qarışıq şəkildə SQL Entity Framework-ün içərisindən, Entity Framework-dən SQL necə generate olur? Hamsına baxdıq. İndi aşağı yuxarı bu qədər məlumat sizin Ə, hələ ki 80-90% işimizi görəcək. Ona görə bu, bura indiki halda bəsdir. İndi nə edəcəyik? Deməli biz danışdıq ki, bir hardasa bir 20-30 dəqiqədə danışacam elə. Dediyim kimi bu dərs biraz uzun olacaq. İndi bax bizim bazamızın connection string-in hara qoymuşduq? Qoymuşduq students db1-ə. İndi deyək ki, bu students db1 yudu. Artıq bu nəyə çevrilir? Ona çevrilir ki, mənim bazam yoxdur, çünki elə adda baza yoxdur axı, düzdürmü? Mənim bazam yoxdur, mənim sadəcə konfiqurasiyalarım var. Okay? Mənim var. Iı, i̇ndi burada bir dənə nə konfiqurasiyalar əskikdir. Bax, məsələn, gəlirəm tbl_student-a. Bax, görürəm ki, bax məsələn, name nvarchar 20 demişik. Əgər mən burada nəsə restriction tətbiq eləməsəm, o pay default n var, char max-ı götürəcək. Goy hələ ki onu götürsün. Biz sonra ona gələcəyik ki, n var char e 20-ni necə qoyaq, nə bilim, necə deyək ki, mənim indeksim var, necə deyək ki, mənim foreign key-im var və yaxud mənim column-un adı name 1-dir C#da, amma şeydə bazada name olacaq. Onu necə deyim vəs-ayra. İndi onun üçün gəlirəm ə e, tusa burdan NuGet package manager var. Bunun NuGet package manager konsola gəlirəm. İndi tutaq ki, hər şeyi hazırlamışam. Bir dənə baza ehtiyacım var. Bazam yoxdur. Amma kodumla konfiqurasiya eləmişəm ki, bazam işləyə bilsin. E, belə bir şey eləyəcək Entity Framework buna migration deyir. Eləlik ki, mən kodumla database tərəfə bir migration yaradıram. İlk dəfədirsə bu full skripti yaradır, növbəti dəfələrdə ancaq increment şeyləri yaradır. İndi bax deyirəm add migration belə bir komandadır. Migrationa add deyirəm. Deyirəm initial create. Okay. Bunu run eləyirəm. Ə e... Niyə tanınmadı? Çünki çünki Ə, bunun üçün mən deyəsən Entity Framework-un birçə paçetini yükləməliyəm. Ə, birbaşa heç də. Hə? Yəni sən Entity Framework Tools-u? Hə? To hə. Entity Framework Core Ə Tools. Okay, bax görs nə deyir. Entity Framework Core Tools for Zen NuGet Package Manager Console biz də orada eləyirik təzdirmi? Bunu da gəlirik biz .net 5-də idi layihəmiz desən, ona görə 5-in axırncı variantını seçirəm çünki 6 ilə olanlar .net 6-da düşəcək. Onu yükləsəm qarışacaq aləm bir-birinə. Çünki layihənin 5-dədir amma paket 6-nı dəstəkləyir. Okei. Okay. Gəlib baxıram bura. Bu mənə yüklədi bunu tools. Okay, bu mənə səhv eləmirəmsə, səhv də eləmiş olarım bəzən, təbii ki, amma məncə səhv eləmirəm. Ona görə bu məncə indi işləməlidir. Ad migration initial create dedik. Okay, görürsüz build start elədi, layihəmi build eləyir. Okay, sü. So, mənə belə bir komanda yaradır. Okay, artıq görürsüz mənim kodumdan nə database necə yaranmalıdırsa hamısını mənə yaradır. Deyir ki, Sənə bir create table-n olacaq student_course_queries. Əslində bu yaranmamalıdır. Çünki mən ona has_no_key verdim. Mən bunu bir dəfə də görmüşəm. Çünki bu table deyil də. Bunu belə bir variant var. Mən bunu baxaram ki, bu niyə yaradır. Bunun belə bir variant var ki, biz migration-lara manual müdaxilə eləyə bilərik. Bunu silə bilərəm. Çünki bu table deyil də, başa düşdünüz, bu query-dir. Yəni bu sadəcə bir result-ı map eləmək üçün var idi mənə. Ona əslində has_no_key versəm onu yaratmamalı idi, amma niyəsə yaradır. Bunun bir dənə bu hissəsində yadımdan çıxmamış silim. İndi deyəcəm aşağıdakı hissə nə işə yarayır. Okei, bunun görsüz bir dənə migration class-ından inherit edir. Bu avtomatik yaranır. Buna biz dəymirik, amma lazım olanda içərisini şey eləyə bilərik, müdaxilə eləyə bilərik. Credit table kursu, bax görürsüz deyir ki, primary key tbl kurs olacaq. tbl genderi yaradır. Görürsüz SQL server identity 1-dən başlayacaq. Əslində tbl genderi bizim halda görürsüz auto increment değildi amma mən heç bir konfiqurasiya verməmişəm deyə Entity Framework hamsını auto increment yaradır. İndi biz yəqin ki gələn dəfə qalacaq necə auto incrementi bağlayaq, necə qoyaq onlardan danışacağıq. Okay, student-ı yaradır. E, sonra yaradır. Artıq görürsüz foreign key-lərimə əsasən görürsüz table student-da yaradır. Table student gender gender aid foreign key olsun. Student kursda görürsüz 2 dənə foreign key yaradır biri tebele kurs kurs aidisi ilə student student id ilə. Yəni relationlarım qaydasındadır. Hər bir şeyi yaradıb. Sonra da e, gender id, kurs id, e, şey idi deyənəm. E, key column dedi yana bunlarda indeks yaradıb avtomatik. Okay. İndi Entity Framework-ün e, Migrations-da iki hissəsi. Biri up komandası. Up komandası bu deməkdir ki, dəyişikliyi apply elə. Və nə vaxtsa mən dəyişikliyi silmək istəsəm, onda da down komandası istifadə olunur. Down komandası da yaratdığım şeyləri sadəcə geri qaytarır. Aydındır? Nə bilim, migration elədik, baza dəyişdi də, nə bilim, 15-20 dənə dəyişiklik olub. Birdən birə başa düşdünüz ki, səhv eləmişsiniz. Yəni migrationı geri qaytarmaq olur. Okay? İndi bundan sonra nə edirəm? Deyirəm ki, nə deyirəm? Deyirəm ki, update database. Okay, belədən bir komanda var. Hələlik bu ikisini yadda saxlasaz, okaydir. İndi update database elədim. Databaseim hələ ki yoxdur. İstəyirsiniz gəlin burdan əmin olaq. Bax, burada student_db_new qoymuşdum da adını. Bax, student_db_new adında nəsə yoxdur. Student_db var sadəcə. Okay, update database eləyirəm, enter basıram. Okay, done. Tənb so demək idi. Çünki mənim bazam yarandı. İstəyirsiniz gələk baxaq. Gəlirəm bunu bir dənə refresh eləyirəm. Okay, görürsüz students divinu. Be Belə bir bazam yaranıb. Gəlib içərisinə də baxsaq, eyni şəkildə mənim kursum var, genderim var, studentım var, student kursum var, amma içləri boşdur. Niyə? Çünki təzə yaranıb. İndi içərisinə siddata mantiqi var. Yəni bəzən təzə yarananda içərisinə siddatlar əlavə eləyə bilərəm. O sonrakı mövzudu. Yəni istəsək təbii ki, onu da eləyə bilərik. İndi ə, gəlin bir dənə dəyişiklik eləyək. Ə, bunun başa düşdüyü də up down biri run eləyir, biri geri qaytarır. İndi məsələn gəlirəm fəqni şeyləri ə, Bir, bir neçə yolla konfiqurasiya eləmək mümkündür. Bax, görək Entity Framework Core, ə məsələn attribute primary key, attribute column name vəs-və. Nə bir dənə doc tapsaq hamısına. Okay, data annotation attribute deyirlər, hə, yaxşı tapdım burda. Okay, bir neçə atributlar var ki, onlarla mən eee müəyyənləşdirə bilərəm ki, tableımda hansı şey key olsun, hansı required olsun, hansı nə bilim nə olsun və s. Bax görürsüz table, column, foreign key, not mapped. Not mapped nə deməkdir? Sizin bir property'iniz olar. O ancaq C#dadır. İstəmirsiniz ki, o DB bazaya otursun. Not mapped deyirsiz, o bazaya map olunmur. Okay? Eee indi məsələn Bak böyle bir şey diyorum. Ee, buna ne diye Max Length diye Max Length. OK. Ee, allowed Property Max Length diye bu olsun 20 idi də diye sen mü? En varçar 20. Bak bunu dəyişək. Sonra söneymi de maksimum 20 koya. Ee, sonra başka ne koayabileri? Məsələn, ID-ni özü avtomatik key götürüb, amma ID 1 qoysaydım, səf eləmisə götürməyəcəy. ID 1 qoysaydım desə, demək istəsəydim ki, o column key olsun, artıq burada deməli idim key. Aydındır? Bax bu bir yoldur. Eee, bu bir yoldur ki, şeyləri konfiqurasiya edim. Entity-lərim ki, hansı nə olsun. İkinci bir yol nədir? İkinci bu yol elə burada yarısını eləmişik. Bax deyirəm ki, kurs to table name. Hətta bax eyni şeyi, bax table kurs desək, lap student desə görsüz studentı table studentə map eləmişəm. Eyni şeyin e, bu variantı da var. Data annotation attribute. Bax table deyirəm. Görürsüz? Table bunu içərisinə verə bilərəm. İndi fərqli case-lərdə fərqi görə biləcəksiniz, amma ən təmiz variantı, yəni e, entity-ni konfiqurasiyaya qatmamaqdır. Aydındır? Yəni yaxşı olar ki, həmişə dediyim kimi fərqli case-lər görəcəyik amma ideal hal odur ki, hər şey burada olsun. Çünki mənim bu mənim klassımda C# tərəfindən buna bazaya spesifik olan şeyləri qarışdırmıram. Bazaya spesifik olan şeyləri qarışdırıram e, DB contextimi konfiqurasiya olan hissədə. İndi orada da nə ola bilər? E, bax məsələn student gəlirəm bura. Uh, student's Okay. Burada deyirəm student. Okay, bax belə də konfiqurasiya eləyə bilərəm. Burda ayrı-ayırıdır. student.s. hə, property. Okay, has property-dən söhbət gedir student.məsələn name. Nöqtə, ə, has max links. Cəb eləyək də. Birinə bunu ilə 20 verək. Birinə bu birisi ilə 20 və yaxud 25 verək ki, fərqli olsun. S.has max links 25 deyək. Okay, bax bu şəkildə konfiqurasiya eləyə bilərəm. Görürsüz nə qədər bir şey. Bunu student deməyək ə na negəy çünki eynəbb olmasın. Okay, bu şəkildə, nə bilim, istənilən propertyni, istənilən şey, neyras elədik. Birinə 25 verdik, birinə, birinə burada 25 verdik, birinə orada. İndi artıq mənə lazımdır ki, ikinci migration eləyim, çünki mənim baz, yəni modellərim dəyişdi, bazam da ona uyğun dəyişməlidir, düzdürmü? İndi add migration deyirəm. Add migration initial deməyə, deyək ki, ə, student entity changes Okay paneliram Okay görürsüz mənə alter column çıxartdı tbl student-un name property-sini çıxartdı amma Okay buna da name yox, buna da surname deməliyik də, düzdürmü? h ikisinə də neym vermişdik deyə bu birini götürdüm. Gəl bunu necə eləyə bilərik? Bunu silməklə. Bax burada görürsüz migrations folder yaradıb. Normalda bu bunun altında. Bunu silirəm. Eee bir də bu modeli şey eləyir. Student gender, student name varchar normalda 20 Normalda 20 olmalıdı. Lap deyək ki, tutaq ki, as column type. Okay, əvvəl belə idi. Gə bunu qaytarım əvvəlki vəziyyətinə. Əvvəl olub belə. Okay. Elə bir ki, köhnə migrationumu sildim. Təzədən run eləyəcəm. Ə, student entity-ci çünki mənə lazımdır ki, 2 dənə fərqli case-i də görüm. Okay, görürsüz artıq 2 dənə çıxdı. Surname-ə 25-dir, Name-ə 25 name 20-dir. Baxsaq, birini mən ə, yaratmışdım student tag-in birini yaratmışdım data annotation attribute vasitəsilə, birini də yaratmışdım. Buna fluent API üsulu deyirlər, birini də ora ilə. Okay, indi 2-ci nə şeyimdə, migrationum da var. Nə vaxtsa istəsəm bunu ə, apply eləyim, update data database deyirəm. Okay. İndi bax görürsüz bunun student entity changesdə, bax bunun bir də down komandaları var. Hərəsini əvvəlki vəziyyətinə qaytaran. İndi gəlib bir dənə bura baxağ, onu da deyim yekunlaşdıraq. Bax indi table studenta gəlsəm, bayaq bu nvarchar idi də. Görürsüz, artıq oldu nvarchar 20, nvarchar 25. İndi mən tutaq ki, səhv elədim, istəyirəm ki, geri qaytarım. Bax, ortaq orada nə edirəm? Ə səhv eləmirəmsə, bu bəs eləyir. Elə bil ki, bir əvvəlki state-i update etməliyəm ki, o yoxa çıxsın. Onun üçün nə edirəm? Update the database-də bir əvvəlkinin adını verirəm. Bu qədər. İndi gedib bazaya baxsaq, bazaya baxsaq. Bunu bir dənə də refresh eləyirəm. Kolma gəlir. Görürsüz qaytdı maxa. Kiçiklə qaytdı maxa. Yəni mən həmin migration-u ləğv eləmiş oldum. Yəni update database hissəsini. Yəni görürsüz də yəni down nə işə yarayır. Birin migration apply eləyir, lazım olsa nə vaxt ki geri çağırırıq o komanda alır. Down komandası işə düşür, bunları geri çağırır. Okay, Entity Framework-dan aşağı-yuxarı bir xeyli ağ danışdıq. İndi çalən dəstə bir az orasını, burasını o data annotation atributları, fluent API ilə bir az işləyərik. Ondan sonra keçəcəyik başqa mövzuya. Prost Entity Framework artıq keçdik deyə həm şey Entity Framework-dan nələrini istifadə eləyəcəyik. Okay, o deməkdür, Entity Framework-u qətər, Entity Framework-a hər şey istifadə eləyəcək. Çünki bazaya qoşulmaq üçün əsas vasitəmiz o olacaq. Belə. İndi kiminsə nəsə sualı, qaranlıq qalan yeri varsa versin. Mən bir dənə sual vermək istəyirəm. Ver. Orda biz hardasa elan eləmişdik ki, foreign key olsun, o yadımdan çıxdı. Ə, e yoxsa yoxdur, özü başa düşdü. Onu. Yox, elan eləməmişdi. Bax, ona indi gələn dəfə gələcəm. Onu necə başa düşür? Ə, e data. Hə. Onu necə başa düşür? Bax, aidləri mən name-ləri elə qoymuşam ki, entity framework ona görə başa düşür. Bax, Mən student kursda bax görürsən bu student ID-dir, bu studentdır. Studentin arxasında bir dənə ID var. Bu student 2 olsaydı bu işləməyəcəydi. Yəni xəta verəcəydi. Yəni bu neyminqi başa düşür. Bax student student ID. Amma buna başqa ad, buna başqa ad versəm gərək konfiqurasiyalarda dəyim ki, bunun bu student ID-nin bağlı olduğu student hansıdır. Aydındır? yəni kurs ID kurs və yaxud digər istənilən bir yerdə. Və yaxud ID sütununun özü, özü başa düşür ki, ID sütunu varsa bu primary key olmalıdır. İstənilən başqa addı olsa, sənin xəta verəcək ki, filan table-da ID sütunu yoxdur. Aydındır? Yəni orada üstünə key yazıb key eləməliy onu, primary key. Aydın oldu yəqin ki. Bu uh, fluent fluent I API usulu dedikmən yazılıb o bəradə. Hə, bura o override edir çünki data annotation da override edir. Hə, səf eləmirəmsə hə ə, ən sonda bura işləyir. Ona görə data annotation da eyni şeyi yazıb burada da onu override eləsəm burdakı işləyəcək. Səf eləmirəmsə elədin. Belə hə. ardıcıllığını dəyişmir amma bayaq ki məntiqdə gördüm də birinci 20 yazmışdıq burada 25 25 olan götürülmüşdü. Ya yəni, heç ons da iki, iki, eyni ikisini də fərqli yerdə yazmırıq da? Yəni ya onsuz da burada ya yazırıq, oraya, ya orada ya yazırıq. Oraya. Okay, çünki iki yerdə yazmaq onsuz da mənasız yoxdur. Amma hə, Fluent API o birisini override eləmiş olacaq. Okay, belə. Başqa nəsə sual yoxdursa, heç nə. Gecəniz xeyirə qalsın.